Hansı millətin təqdimiz olduğunu gələcək planlarına var, Qarabağda hansı post akademiyaları yüzəbəkəsiz var? Qısa olub, barışmışıq, Maksim, işte, Asender Maksim bu futbolçu kimi komandanı tərk edəsin. Onun komandaya gələndə biz bir yerdə olmuşuq, mənim əsas oyuncu olub. Ümumiyyətcə, Azərbaycan futbolunda böyük faydalı olub, bilən bir oyuncu olub. Onunla Maksimin gələcək karyerası əlbəttə ki, istəyir, məşçi olmalı. Qarşıdakı günlərdə gəldik rəqibliyinə bağlı, gələcək məşçi ilə bağlı. Həm böyük etibol mənimlə, qulub rəhbərliyi ilə danışıqlar olacaq və tez bir zamanda karyerə başlayacaq yəqin ki, mərhələcə tutulayaq, Maksimin ailəm, kolleginin işimiz və nə kümək lazım olsun bir tərəfimizdə. Don't be on there.